أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Allah kitabda sizə nazil etmişdir ki, Allahın ayələrinin inkar edildiyini və onlara istihza olunduğunu eşitdiyiniz zaman, günahkarlar başqa bir söhbətə keçməyincə, onlarla bir yerdə oturmayın. Yoxsa siz də onların tayı olarsınız. Şübhəsiz ki, Allah bütün münafıkları və kafirləri cəhənnəmə toplayacaqdır. Ayələrimizi lağlağıya qoyanları gördüyün zaman, onlar başqa söhbətə keçənə qədər onlardan üç çevir. Əgər şeytan bunu sənə unutdursa, xatırladıqdan sonra zalım tayfə ilə birgə oturma.